Да ну нахуй. Rusiyanın Ukrayna ilə sərhəddə yerləşən Belqorod vilayətində hava hücumundan müdafiə sistemləri bu gün səhər yenidən işə düşüb. Bu dəfə atılan raketlər hava limanı yaxınlığında yerləşən hava hücumundan müdafiə sistemlərinin olduğu obyektə düşüb. Telegram kanallarında yayılan görüntüləri sizə təqdim edirik. Пиздец, что делать? Погнали на КПП, может, выпустят куда-нибудь в убежище.